Məqsədim odur ki, əsas yəni birinci məqsədim odur ki, bütün siyasi məhbusları azad etsinlər, başda Mehman Hüseynov gəlməli. Yəni ondan sonra da ki, yəni işsizliyə görə, yəni mən gəncəm və əskərlikdə mənə olan haqsızlıqlara görə burada gəlib onu bildirmək istəyirəm ki, yəni mənə orada zabitlər tərəfindən işgəncələr olunubdur. Hətta mən orada dəfələrlə mənə olunan əziyyətlərə görə mən Müdafiə Nazirliyinə zəng vurub şikayət etmişəm. Mənim şikayətimə baxılmayıb orada. Və mən orada da plakat qaldırmışam. Yenə də mənim əlimdən onu alıblar. Məni yəni elə işgəncələr altında qoyublar. Yəni vurublar, döyüblər, tək olmuşam. Gücüm də heç nə çatmayıb. Şikayətimə baxılmayıb. Və zabitlər tərəfindən əsgərlərin payoku yeyilibdir. Mən buna dəfələrlə şahid olmuşam. Öz ailələrinə aparıblar əsgərlərin payokunu. Və bir də etirazım odur ki, niyə görə mən Bakı qeydiyyatındayam və İlham Əliyevin oğlu da Bakı qeydiyyatındadır. Niyə görə İlham Əliyevin oğlu burada Bakıda xidmət eləməlidir, amma mənsə ön cəbhədə gedib pozisiyada xidmət eləməliyəm. Görürsünüz vətəndaşlar. Görürsünüz. Sabah olun haqsızlığı görürsünüz. Mən yenə hansı görürsünüz. Jurnalistəm mən. Çok tuttu.